Salam qızlar. Bu günlərim sizinlə 90'ların ən çox sevilən biskvit reseptini bölüşürəm. 90'ların uşaqları bu biskvitin dadını çox gözəl bilirlər. Sadə və çox az ərzaqla hazırlanır. Biskvit üçün bizə 4 ədəd yumurta, 2 stakan pesoq, İkisini bir yerdə yaxşı-yaxşı qarışdırırıq. Mikserə ehtiyac yoxdur. Əli ilə edə bilərsiniz. Sonra 1 stakan dolu, 1 stakan yarım qatıq əlavə edirik. Bunu da qarışdırırıq yaxşı-yaxşı. Zövqə görə ya 1 stakan duru yağ ya da ki paçka yağının yarısını əridib qata bilərsiniz. Mən sana yağını istifadə elədim. Və 3 stakan un. Bu qədər sadə. Onu da ələkdən keçirdirik. 1 paçka vanil və 1 paçka qabartma tozu əlavə edib qarışdırırıq. Sonra biraz balaca bir qabda bir hissəsini götürüb üzərinə kakao əlavə edib qarışdırıram. Sonda üzərinə vururam. Burada tavaya əlavə edirəm. Sonra götürdüyüm kakaolu hissəsində üzərinə bəzək üçün istifadə edəcəm. Burada kakao ilə götürdüyüm bir hissəni qarışdırıram. Üzərinə bəzək kimi belə istifadə edirəm. Və zövqə görə kim nə istəsə ləpə də əlavə edə bilərsiniz üzərinə. Mən damla şokolad var idi deyə damla şokolad əlavə elədim. Çox ləzzətli olur. Hazırlayan hər kəsə nuş olsun. Səhifəmə dəstək olsanız çox sevinərəm. Öncədən təşəkkür.